Daha sonra prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva yeni tikilən Füzuli yarımstansiyasının açılışında iştirak etdilər. Füzuli şəhərində yeni 110 35 10 kilovoltluq yarımstansiya Prezident İlham Əliyevin işğaldan azad edilən ərazilərin ən qısa vaxtda elektrik enerjisi ilə təchiz edilməsi ilə bağlı tapşırığına uyğun olaraq tikilib. Tikilməkdə olan yeni aeroportu və Şuşa yolunun yaxınlığında yerləşən bu yarımstansiya hava limanında daxil olmaqla Füzuli şəhər və ətraf kəndlərdə inşə ediləcək bütün infrastrukturu elektrik enerjisi ilə təchiz edəcək. Yarımstansiya cümlədənin yeni idarəetmə mərkəzi ən müasir tərəflərə cavab verən avadanlıqlarla təchiz olunub. Kompleksləşdirilib, idarəetmə mərkəzində texniki imkanlarla yanaşı, əməkdaşların yüksək səviyyədə çalışması və istirahəti üçün hər tərəfli şərait yaradılıb. Yarımstansiyanın iş rejimlərinə real zamanda nəzarət olunması və göstəricilərin AzərEnerji Açık Səhmdar Cəmiyyətinin SCADA sisteminə ötürülməsi məqsədi ilə yerli mikro SCADA dispeser idarəetmə sistemi qurulub. Sonra Prezident İlham Əliyev məsafədən idarə olunan SCADA dispeser sistemi vasitəsilə yenidən qurulan 110-35, 10 kilovoltluq şürbəli yarımstansiyasının açılışını etdi. İşğaldan azad edilən ərazilərin böyük hissəsinə Azərbaycanın ümumi enerji sisteminə qoşulması üçün Şükürbəyli yarımstansiyası genişləndiriləri tam yenidən qurulub. Bu məqsədlə yarımstansiyanın gücü artmaqla yanaşı 110 kilovoltluq açıq paylayıcı qurğu sökləri daha müasir formada yenidən tikilib. Burada yeni avadanlıqlarla kompleksləşdirilmiş mühafizə və avomatika sistemlərlə təchiz edilən idarə mərkəzi tikilib və lokal mikroskada sistemi qurularaq yarımstansiyanın idarə olunması tam rəqəmsallaşdırılıb.